Zəlimxan Yaqub deyir, kocaman palıdlar çox gözəl bilir. Hər şimşək bir dağın faciəsidir. Açılmaz çiçəyi, ballanmaz barı, qırılmaq bu dağın faciəsidir. Durmaz qabağında tufanın, yelin, ağzında yem olar hər daşqın selin. Şil olmaq adamın, qul olmaq elin, kül olmaq ocağın faciəsidir. Fəlakət istər ki, astıra asa, boyu görünənin başından basa. Qara gün, ağ günü döndərər yasa, hər qara bir ağın faciəsidir. Havalar soyuqdur, aralar sərin, güllələr qansızdır, yaralar dərin, qandal ayaqların, buxo əllərin, qıfıllar dodağın faciəsidir. Birinin yerində beşi yoxdursa, gülləyə verməyə döşü yoxdursa, yolunda ölməyə kişi yoxdursa, vətənin, torpağın faciəsidir. Dəyərli izləyicilər, hörmətli tamaşaçılar, salam, hər vaxtınız xeyirli, uğurlu olsun. Bugünkü veriliş və proqramda bizi öz ekranlarınıza qonaq etdiyiniz üçün bəri başdan təşəkkür edirik, çox sağ olun. Biz də umuruq bu proqramın sonunda əli dolu, könüllü xoş bir-birimizdən ayrılaq bir sonraki görüşəyə qədər. Əziz izləyicilər, bildiyiniz kimi son zamanlarda İranda özünə görə bir təcrübəli, deneyimli və sabiqəli diplomatın söyləşisi və müsahibəsi gündəmə gəldi. Sosial mediada bir partlayış kimi bu qələmə alındı və Günaz TV-də də 10 üzərində bir neçə proqramlar hazırlandı və yayımlandı. Bu xəbərin yayımlandığından sonra və üzərində bir çalışmalar, analizlər və təhlillər görüldükdən və yapıldıqdan sonra bu şəxslə başqa bir müsahibə və söyləşi də baş tutdu və orada möhtəmələn bir miqdar yasalamağa çalışdı, ancaq dönüb-dönüb yenə də qayıtdı gəldi, elə birinci və başdakı nöqtədə dayandı və elə o sorğu-sual işarəti oluşturan sözlərinin üzərində durdu. Bu məsələ ilə bağlı biz sizinlə danışdıq, yoldaşlarımız danışdılar, bir düşüncə və fikir paylaşımı oldu, ancaq o ikinci söyləşi və müsahibənin üzərində yenə də tartışmalara yol açacaq qədər sözlər ortaya qoyulduğuna görə bizim yoldaşlarımız təkrar gündəmə gətirib, bu məsələni gündəmə gətirib və onun çevrəsində və o çərçivədə danışmağa qərar aldılar. Ötəri olaraq bu şəxsin sözdə diplomatın dediki sözlərin özəti nə idi? Onu mən burada sizinlə paylaşmaq istərdim. O neçə dəqiqəlik danışığında o cənab diplomat adı da cənab Zöhrəvəndir. Sanıram kiçik adı da Qulfəz olacaqdır. İtaliyada, Afqanistanda, İran tərəfindən elçi və səfir kimi də işləyibdir. Xaricə işlərində özü üçün bir uzmanlıq alanda vardır, uzmandır. O cənab şəxs deyir ki, öncə bu Qarabağ məsələsində toxunur və Qarabağın Azərbaycanın müzəffər ordusu əli ilə azad olmasından vaysınır. Orada heyfsinir və üzüntüsünü, təəssüfünü gizlədə bilmir. Ki, nədən Qarabağ Azərbaycanın o ana vətəninə təkrar qayıtdı və Azərbaycan bayrağı orada dalğalandı və dalı sürə bəlkə də utanır deyə ki, nədən orada azan səsi gəldi hətta. Çünki Qarabağ azad oldu və Ağdam məscidində maldavar yerinə, donuz yerinə oranı təmizlədilər, oraya fəhş döşədilər, Quran gətirdilər. Ondan sonra Quzey Azərbaycanın Cumhurbaşqanı, prezidenti xanımı ilə həyat yoldaşı ilə birlikdə oraya keçdilər və Quran apardılar, öptülər və qoydular orada o tribun üstünə. Hər anda o görüntülər və səhnələr möhtəmələn şubiləri rahatsız elədi. Şubi şiələrin açısından Ağdam məscidinin tövlə kimi qalması daha xoş idi. Xoş imiş demək.
orada rahatsız değildiler. Çünkü resmi şekilde her hansı bir itiraz, her hansı bir eleştiri, her hansı bir tənqid bu keçdiyimiz 30 ildə o məsələyle bağlı bunlar dilə gətirməmişdilər. Nə qumda oturan mollalar, nə Nəcəfdəki, nə bilim mərcələr, nə Məşəddəki axundlar. Ya her hansı bir hozələrdə, şiənin, şubi şiələrin hozəsində rahatsız deyildilər və məcidi domuzluğa, məcidi tövləyə çevirənlərlə də qucaqlaşırdılar, qol boyun olurdular, deyirdilər, gülürdülər. Hansı olursa olsun, hansı onların Cumhurbaşkanı, hansı yani Ermənistan Cumhurbaşkanı, hansı başbakanı ya Nəxos vəziri gəldiyində də bunlar Tehranda barlarına basırdılar və canı bir gəlib kimi onlarla yola gəlirdilər. Amma 2020-də 3-cü Qarabağ savaşında o ləkə şəhidlərimizin qanı bahasına və qazilərimizin, əskərlərimizin, Azərbaycanın əskərlərinin əməyi sayəsində o ləkə ətəyimizdən silindi, təmizləndi və birilərini rahatsız etməyə başladı. İlk öncə ermənilərin bu vəziyyətdən, bu durumdan rahatsız olacaqlarını düşünənlər var idi, onların incəyəcəklərini düşünənlər var idi. Ancaq ikinci aşamada ermənilərdən daha çox Tehran rejiminin rahatsız olması ortaya çıxdı. Bu necə daha çox deyirəm? Çünki ermənilər özləri barışa doğru gedirdilər, Tehran rejimi mane olurdu. Onlar istəyirlər ki, iqtisadları tərəqqi eləsin, İranistan Cumhuriyyəti mane olur. Onların bəlkə iqtisadi tərəqqilərinə bu mane olmaq istəmirdi. Ancaq Ermənistanın iqtisadi inkişafı ya tərəqqisi ya tovsiyası Azərbaycanla Türkiyə ilə çox belə iç-içə keçibdir və bir bağdaşlaşıbdır. Ona görə bunlar qazanmasınlar deyə, Azərbaycan Türkiyə qazanmasın deyə Ermənistana deyirlər ki, sən də otur yerində. Sənin barışmağa haqqın yoxdur, sənin bunlarla yola gəlməyə haqqın yoxdur. Hələ ondan öncələr bir erməni diplomat xatirələrində yazmışdı ki, keçdiyimiz illərdə dəyişik-dəyişik yerlərdə və zamanlarda deyirdi ki, biz Türkiyə ilə anlaşmağa və təfahuma yol aldığımıza çıxdığımızda, yol aldığımızda toplantıdan həmən çıxdığımızda İranlı diplomatlar gələrlərdi və bizə acı tarixi xatırladarlardı. Ondan sonra siz nədən Türkiyə ilə barışırsınız, filan məsələni unuttunuz mu, o müsibətləri unuttunuz mu, nə bilim bu məsələ unuttunuz mu, bunları yadınızdan çıxartdınız mu deyə bizi çəkindirərdilər Türkiyə ilə barışmağa. Demək ki, burada Ermənistan da bir qurban hakimi bəlkə bir miqdar bilmədən, bir miqdarda iddialı olmaqlarına görə kullanılır, suistimal olunur. Onun üzərindən oyunlar oynanılır, bir qoz kimi. Bir, yəni bir zəif millət olduqlarına görə, zəif dövlətləri olduğuna görə bir qoz kimi oynadırlar. Yoxsa biri onlara ürəyə yansa, deyər ki, nə gözəl, sən də barışa doğru gedirsən, sülhə doğru gedirsən, gec sən də barış, sən də qatıl bu dünyadakı oyunlara, ticarət elə, biznes elə, iqtisadın tərəqqi eləsin, ondan sonra siyasi toz hər tap burada, millətin də yaşasın. Amma ayrıları özlərini düşündüyünə görə onun da qoz kimi kullanırlar. Onların əgər daha münsif və möhtədil bir ağılları olsaydı, düşüncələri olsaydı, çox saymazdılar və birbaşa elə müzakirəyə girib də yaxalarını qurtarardılar. Ancaq təəssüflər olsun ki, ifrati və radikal kəsimlərin meydanda olduqları bu belə bir işlərə də yol açır. Və icazə verir ki, bir yerdən Rusiya dəxalət eləsin, bir yerdən Fransa dəxalət eləsin, ayrıdan İran dəxalət eləsin və onlar da bir fəlakət və bədbəxt vəziyyətdə yaşasınlar. Yəni bu dəqiqə Ermənistana gedib yaxından görənlərin oranı tərif elədiklərini, övdüklərini mən çox elə işitməmişəm. Bəlkə az qismətdə bir övələr, çox az bir şeydə ki, o da elə gözə gəlməz. Yəni bölgədə geri qalmış, dalı qalmış bir ölkələrdəndir. Əlbəttə biz buna sevinmirik. Orada hər halda insanlar yaşayırlar, bir coğrafya yaşayan insanlar əziyyətdədirlər. Yəni biz onları hələ çəkək qırağa özümüzü uzaqdan baxdığımızda bir neçə milyon insan əziyyətdə yaşayırlar. Hə, bizlə sorunları vardır, vardır. O ayrı məsələdir. Ona görə
Bu cənab, bu İranlı diplomat cənab Zöhrü bən deyir ki, məsələn də çox təəssüfəm, çox üzülürəm ki, Qarabağ məsələsi Azərbaycan nəfinə qurtardı. Sonra orada gəlir, türklərə qarşı çox aşağılayıcı və təhqiramiz ifadələr işlədir. Sanki ki, zatı qırıq türklər, məsələn, bəzi zat türklər, mənzirət istəyəmətlə bu ifadəni işlətdiyimə görə. O da orada deyir. Deyir bunlar, şiəçilikə qarşıdırlar. İndi mənzuru məsələn Türkiyə deyirlə bil. Sonra şiəçilikə qarşıdırlar bunlar. Elə bilim, Tehran rejimi özü bətər şiələrin tərəfdarı oldu Azərbaycanda. Sonra Türkiyə birdən gəlib orada bir hərəkət etdiyini bu şiəçilikə qarşı kimi qələmə alır. Ona görə ki, Türkiyənin net olaraq durumu nədir orada, işləri nədir və İran işləri nədir? Türkiyə Azərbaycanda həm o əskəri və hərbi qolunda fəaliyyəti vardır. Azərbaycanlı əskərləri həm Azərbaycanın öz torpaqları içərisində, həm də Türkiyədə ya başqa yerlərdə, nə bilim, Quzey Qibristə məsələn, eğitir, onları bəsləyir, tərbiyə edir, modern texnologiyələrə onları mücəhəz edir. Ondan sonra iqtisadında, ticarətində müsbət və müəssir etkisi vardır. Azərbaycanla Türkiyə arasında ilişkilər çox sıcaqdır və istidir, iç-içə ilişkilər vardır burada. Tez-tez bir millət, iki dövlət deyimini dilə gətirirlər bunlar. Dalbadan tikrarlayırlar ki, hətta getdikcə də bunu yerinə oturduq və möhtəmələn bir, nə bilim, bəlkə daha sıx əlaqələrə doğru gedə biləcəklər. Azərbaycanda, Quzey Azərbaycanda Türkiyənin yatırımları və sərmayələri vardır. Mədəni fəaliyyətləri vardır orada. Vardır da vardır. Yəni bunlar normalda çoxuna baxdığımızda olumlu və müsbət dəyərləndirilir. Amma İrana gəldikdə İran nə iş görür? İran da oraya məsələn pul daşıyır bəzən, amma necə orada xəbərçi və müxbir tərbiyyət edir. Casus tərbiyyət edir. Ondan orada insanları bir-birin canına salır. Nə bilim, bəzi ifrati düşüncələri Quzey Azərbaycana daşımaqla orada toplumu və caminin huzuruna qarşı hərəkətlər olur. Görürsünüz ki, İran yandaşları gedirlər, bıçaq çəkirlər orada, qəmə-qəddara çəkirlər, həmlə edirlər hansı rəsmi qurumlara, idarələrə, filanlara. Bu işləri görürlər və bir də propagandalar da ki, o Tehran rejiminin siyasəti üzərindən orada yeriyir Quzey Azərbaycanda və bu şəkildə böyrə ağrısı istilahən deyirlər olur orada. Yəni, hər hansı bir, məsələn, köləli başlı yatırım filan o qədər yoxdur. Demirəm, əslən yoxdur. Amma Türkiyə qədər müsbət rolunu göstərmədi. İki də biz özümüzü bir səkidək qırağa, yaxamız səkək qırağa bir uzaqdan baxaq. Keşkə belə İran da orada gedər sərmayə qalardı, həm özü qazanardı, həm Azərbaycanı qazandırardı, ticarət edərdilər, iki qonşu ölkədirlər, barışda, sülhdə, səfada yaşayardılar. Bu qaçaq İran oraya, məsələn, qaçaq mal göndərmək yerinə törəli başlı, məsələn, əmtəyə göndərsəydi keşkə, amma elə olmadı. Özəlliklə, işqalı toprakları bir depo kimi qullandı İran və Tehran rejimi. Orada Ermənistan da gücsüz olduğuna görə İran eləyə bilirdi ki, fikrini orada da yerilsin, istədiyi kimi də orada at oynasın. O şəkildə, bir də İranın ayrı olumsuz və mənfi etkisi Azərbaycanda, Azərbaycanın gənclərini motad eləməyə gidir mütəəssifanə. Bu uyuşdurucu maddələri təbiidən, nə bilim, sünnətidən, sənətidən filandan bollu-sollu doldurdu Azərbaycana ki, oradakı gənclər də belə bağımlı olsunlar, mütəd olsunlar, nə şeylə, nə bilim, başqa o uyuşdurucu maddələrlə təəssüf çox təəssüflə, dərin üzüntü ilə o şəkildə də, məsələn, İranın belə bir rolu da oldu və bir də ki, Azərbaycanlı gəncləri gətirirdi İranda onları dini məktəblərdə yetişdirirdi və salırdı Azərbaycanın canına və otururlar bunlar bəzisi ilə İrandan, bəzisi ilə ayrı ölkədən, bəzisi ilə Azərbaycanın içərisindən Azərbaycanla qarşı görürsünüz ki, danışırlar və bəzən də olmayan bir şeyləri də bunlar böldürlər və ortalığı qarışdırırlar. Misal üçün, bayaqları dedikim o tövləyə çevrilmiş məscidi, məsələn, İran heç dərd eləmir özü üçün. Ancaq bir tutaq ki, bir ölkəyə bağlı olan, İrana
bağlı olan bir nəfər fərzində ki, bir casus ya casus səni Azərbaycan istəsə ki, tuta yaxalaya ya bir az sustura, orada bunların ələmşəngəsi göyə qozanır ki, ay bunlar nə İmam Hüseyn dəstqanına qarşıdırlar, bunlar şiəçiliyə qarşıdırlar filan da bəhmandırlar. Halbuki Quzey Azərbaycanda fərqli-fərqli yerlərdə insanlar çıxdılar orada və elə İmam Hüseyn üçün də və Kərbəla şəhidlərinə də yaz saxladılar. Amma kimlərə Azərbaycan hakimiyyəti qarşı ola bilər? Möhtəmələn olar ki, o vəziyyətdən ayrı bir sui-istifadə eləmək niyyətləri vardır. Təbiiyyətən İran özü də icazə verməz ki, birileri gələ bir, məsələn, dini mərasimdən İran-Tehran rejiminə qarşı istifadə edə, şayad ciddi şəkildə dəxalət edə. İndi burada Quzey Azərbaycanda müstəqər olan hökumət bətər Güllü-Gülistanda deyil, o mənada deyildir. Onun da özünə görə bu nə qədər səhvlər, yanlışlar da vardır. Ancaq bir kameranın biz o lenzindən, bir pəncərdən baxmaqda sanıram ki, yanılacağı. Hər halda münsifanə qəzavət çox da rahat bir məsələ deyildir və hamımız bu mövzuya diqqət etməliyik. Bu İntiqad eləmək bu anlama deyildi ki, məsələn, bətər özümüz çox belə münsif danışırıq və qarşı tərəfi də eləşdiririk. Burada diqqətli olmalıyıq ki, elə bizim də ayağımızı tuta bilər. Yalnız bu mövzuya qayıtdığımızda net olaraq məsələnin şəffaflaşması və aydınlaşmasıdır. Biriləri ortalığı qarışdırıb və oradan siyasət yeritmək istəyirlər və bizim borcumuz bu mövzunu əlimizdən gəldiyi qədər, yəni bizim o bireylərimiz və fərdlərimiz, hər kəs özünə görə bunu aydınladıb, durulduq, bu bulanıq su durulduq və bir miqdar dərinləri də görməlidir. İndiyə qədər bu mövzular belə gizli, bürünmüş şəkildə deyilirdi, icra olunurdu. Kimi insanlar, əlbəttə azacıq insanlar da bilirdilər, təxmin edirdilər nə baş verəcəyini. Ancaq son zamanlarda açıq əşkar bu istəklər ortaya çıxdı və bu düşüncələr ortaya çıxdı. Daha bunu örtüb bastırmaq biraz ayıb olacaqdır. Yəni, siyasəti yeridən özü açıqcasına o fikrini ortaya qoyur. İndi fikir təmiz fikirdirsə, nə əla, çirkin fikirdirsə ki, nə yazıq. Ancaq bu nə yaxşı, nə yazığı bir tərəfə buraxaq da çox elə ərzişi olmasın. Bəs qılıncı önündən bağlayıb da meydana gələn şəxsin qarşılığında bir miqdar ciddi sanıram tavırların sərgilənməsi gərəkməkdədir. Yəni, biriləri qalxıb deyirlər ki, mən filan camiyə, Azərbaycan, mən səni ciddiyə almıram, səni adam yerinə qoymuram, sənin tərəqqini İstəmirəm, sənin inkişafını, tovsənini gözüm götürmür, əlimdən gələn qədər sənin başından dövmək istəyəcəyəm, sənin düşmənlərinə yardım eləyəcəyəm və zaten eləyiblər də. Bunu deyə-deyə bizimkilər də özlərini ona söykəyirlər, ona dayanarlar, təkiyyə eləyələr və burada qardaşlıqdan filandan danışarlar, bir miqdar sanırım əbəs olacaqdır. Hə, keşə qardaşlıq olar, amma doğru düzgün bir ittifak qurular. Yəni, istəklər, tələblər, mütalibələr və bu tahammullar bəlli bir çərçivəyə sığdıqdan sonra nə yaxşı ki, belə bir sülh, barış və qardaşlıq, yoldaşlıq olsun. Amma qarşı tərəf elə əlindən gələndə sağdan, soldan zərbə vurmaq istədiyində təbiətən, adam gərək qarnını da çox açıq tutmaya. Burada bu şəxsin adını çəkdiyimiz məlum olan şəxsin danışığından Tehran rejiminin və o şubi şiəçiliyin siyasətləri öz dillərindən ortaya çıxılır. Yoxsa çox da belə damat gəlmədi bizim kimi insanlarımıza. Çox da təəccüb verici olmadı. Amma bizlərdən qəbullanmayan və inanmayanlar vardı ki, onlar da inşallah məsələni bir miqdar açıq gördüklərinə görə bəlkə qəbullanacaqlar və enerjilərini, təpərlərini, özgələrinin dəyirmanının yerinə öz dəyirmanlarına tökəcəklər və öz çarxlarını işlədəcəklər. O şəxsi mən cənab, o İranlı diplomat cənab Zöhrəvəndin sözlərinə işarə edirdim ki, qısa-qısa bu notları var idi, onları açıqlayırdı. Bir yerdə deyir ki, namərd türklər. İndi görəsən onun açısından Azərbaycanların, türklərin, ondan sonra müsəlmanların
işgal olunmuş topraklarını kurtarmakta yardım etmek namertlik mi? Niye gelirler namert olsun? Ne istəyirlər? Məsələn, Türkiyə görəsən ya Azərbaycan birilərinin məsələn bir yerlərin xaraba qalmasını mı istəyirlər? Birilərinin viran olmasını mı istəyirlər? Deyirlər gəlin birləşək. Türkiyənin önə sürdüyü bir tələb vardı. Altılı birlik. Rusya, İran, Ermənistan, Gürcüstan, Azərbaycan, Türkiyə. Birləşib də bölgədə bir birlik qurub və bərabər birlikdə hərəkət etmək idi. Amma bir məsəl vardır, bir hekayə vardır, hələ bir hansı olursa olsun. Deyir ki, bir şah yerə getmişmiş, orada bir rəiyyətə o zaman deyəcək. Rəiyyətə deyir ki, məndən sən nə istəyirsən? Ancaq istədiyinin iki qatını qonşuna verəcəyəm. O rəiyyət də bir miqdar ilə bir dar gözmüş, paxlımış. Düşünür ki, mən nə istəsəm bundan, bir qızıl istəsəm iki qatını qonşuya verəcəkdir. Maldavar istəsəm ki, nə iki bərabərin qonşuya verəcəkdir. Evimə bir şey istəsəm, hakəzə alınmaq sonra. Nə istəyə bilərəm ki, qonşu yine məndən irəli keçəcək, irəli keçməsin deyə. Ondan çox düşünəndən sonra deyir ki, Şah, Əla Həzrət, məsələn, sən mənim bir gözümü çıxart lütfən. Ki, qonşunun iki gözünü çıxarsın. Bəzən Tehran rejiminin bu şubi şiətlərin siyasəti buna bənzəyir. Yəni, həm özlərini bərbat duruma qoyurlar ondan sonra, onlarla işbirlik edənlərin evini yıxırlar. Yəni, İranla əl-ələ sürtüb də qazanan çox elə bil olmadı. Əslində, yəni, yenə də istisna filan ola bilər, ha, burada çox belə hökm vermək niyyətimiz yoxdur. Amma harada bunların barmaq izi vardır, orada elə çox belə abadanlıq filan görsənmir. Yəməndə o şəkildə, Lübnanda o vəziyyətdə, Filistində qoymurlar onlar barışa. Ərəblər üzləri Filistinlər, məsələn, bir barışa tərəf edirlər, İranlar o mühümmatla, silahla filan onları qudurdurlar və salırlar yine bir-birin canına. O tərəfdən Bəhreyni qatıblar, Ərəbistanı o şəkildə qatmaq istəyirlər. Sonra Əfqanistan kökünə qalıbdır. Azərbaycanda o bərnamələrin çirəyirlər. Belə də, yəni, çox belə abad olan şey yoxdur. Suriyədə də ki, Əsədi qorudurlar, saxladılar, ölkə bir xaraba qaldı. Yəni, bəlkə o millət istədiklərini gətirsələr, bu qədər xarabalıq olmuyor. Demirəm, bətəri abad olacaqdır. Amma bu qədər xarabalıq. Daiş çıxdı İranın siyasətlərindən sonra. Sıfahanı sərdarları deyir. Deyir, bizdən Daiş bizdən sonra çıxdı. Biz getdik, bir işlər başladı orada. Biz başladıqdan sonra da bir ayrı təşkilat quruldu, adı oldu Daiş IŞİD. Bu şəkildə təəssüflər olsun ki, çox belə yapıcı olmadı, dağıdıcı oldu siyasətlər. Keşke yapıcı olsaydı, keşke elə siyasətlərini yerisəydilər, ayrı ölkələr kimi, mən Tehran rejimini deyirəm, amma ən azından keşke yapıcı olsaydı, bir abadanlıq olsaydı orada, bir faydalı bir işlər görmüş olsalardı, yəni bir əmək verib də bir fayda çatdırsalardı, yine dərs yarıydı. Mən xatırlayıram ki, Kuzey Azərbaycan 1990-lı illərin başında müstəqil olduğunda təbiətən yardım ehtiyacı vardı. Ondan sonra savaş var orada filan. İran nə aparırdı orada? Aparırdı risalə-misalə, bu mərcə təqiblərdən orada dağıdırdı. Ki, məsələn, baxın, görün, siz şiəsiz və buradan təqib edin. Yəni, istəyir özünə bağlı tuta. Özünə bağlı tuta ki, o Azərbaycan şiələrinin qibləsi olsun, məsələn, Qum olsun, Məşəd olsun ya Tehran olsun. Amma bir zaman Əlanda təsirinə qoyub əlbəttə. Bir də Quzey Azərbaycanı görürsünüz ki, saatlarını İranla tənzim edirlər, o mənəvi saatlarını. Son zamanlarda Türkiyəyə bir miqdar, Türkiyə dedikdə, yəni İslam dünyasının o böyük parçası ilə uyğunlaşdırdılar gəziyəni. Burada əlbəttə Əlanda o sıxıntılar fəylə bir miqdar davam edir. Nəysə, burada o namərd türklər deyir bu cənab Zöhrüvənd, möhtəmələn özləri çox kişi sifətlilər, çox mərd edilər ki, İsfahan sərdarlarını yolladılar 1990-lı illərdə Qarabağda Azərbaycan qoşununa danışdı, detalları bilgilər cəmlədilər, verdilər ermənilərə. Bu başda cənab Mənsur Həqiqət Pur olmaqla və onun yanında ayrı İsfahan sərdarları o şəkildə onlara danışırlar. Ondan sonra onlar da elə bilir ki, məsələn, əziz qardaşları gələk onlara yardım edir. Xəbərdən xəbərsizdir ki, bu İsfahan sərdarları pastarlar Ermənistana yardım edirlər və orada bilgiləri elə tam bölgədən alırlar və axtarırlar qarşı tərəfə. Bu şəkildə. Ya o zaman ermənilərə özləri pulsuz
silah verirdiler ki Azərbaycanın şiələri öldürsünlər. Demək ki, ermənilərə kömək edib Azərbaycanın şiəni öldürmək, məsələn, bu Zöhrəvənd kimilərin yanınca kişi sifətliymiş da möhtəmələn, onlar elə bilirlər. Azərbaycana nə verirlər? Bir İranlı səfirin sözünü deyirəm, dedi ki, mən Azərbaycanda səfir idim savaş zamanı, elçi idim. Cilanın valisini aradım, ustalarını, dedim ki, burada bətər una ehtiyac vardır, pulunu almışam Azərbaycanlılardan, sən neçə kamyon un göndərəcəksin. Bu da İranın bu şəkildə gördüyü bildiyimizdən. Bir də ayrı məsələ, çoxunuz bildiyiniz kimi, Afganistandan didərgin düşən o Afganlılar gəldilər, İranın bir çox yerində yayıldılar və şəhərlərdə, kəndlərdə yaşamağa başladılar. Əraqdan qaçanlar gəldilər, Məşədə qədər getdilər, yəni batıdan girdilər, doğudan çıxdılar. Kürtlər də ki, zaten gəldilər və bilincli bir şəkildə Batı Azərbaycanı yerləşdirdilər. Bunlar burada İran içərisində, o ikisi yayıldılar, amma Kürtlər Azərbaycanda yerləşdirildilər. Amma Quzey Azərbaycanda 1990-lı illərdə savaşdan qaçıb gələnlər, güneyə gələnləri İran özü o marşrutlarla, servislərlə hidayət elədi. Yenə də elə Quzey Azərbaycan ayrı azad qalmış topraqlarına ki, nədir? Güneydə bunlar qalmasınlar və Quzey ilə Güneyin bağı çox belə bərkiməsin. Bunlar ən azından bir qopuq qalsınlar. Tez getdi orada kəmp qurdu, sadırlar qurdu və bir miqdar da orada pul xərclədilər, onları elə orada saxlasınlar deyə və xərclədikləri pulun qarşısında da bollu solu özlərinə o yoxsul insanlardan çalışdılar ki, xəbərçindən, casusdan, müxbirdən tərbiyyət eləsinlər ki, bəzən də başarılı və müvəffəq oldular. İranın müvəffəq siyasəti bu idi ki, Azərbaycanda casus tərbiyyət elədi. Bu qədər. Sonra əlbəttə birilər desə ki, o fabrika vurub filan, mən deyirəm ki, %100 biz, yəni, deyəxəb, pisli, deyəxəb, yaxşı deyildir. Genel olaraq bu numudarda yahu diyaqrama baxdığımızda ümumi vəziyyətdə durum necədir, ondan danışırıq. Yoxsa Türkiyənin tüm siyasətləri hər şey yaxçıdır, onunla iğnədən, sağaq kimi işləri də anlamına gəlmir. Ya Azərbaycan bətər, məsələn, çox küllü, Gülistanlıq siyasəti varcaq, o anlama gəlmir. Ya İran da çox belə şeytanı iblisdir, yenə də o anlama gəlmir. Yaxşılıqları, pislikləri, müsbət, mənfi, olumlu, olumsuz vardır. Ancaq üstə-üstə hansı ağır basır, ondan danışırıq biz. Görürük ki, Türkiyənin siyasəti Azərbaycanın nəfini oldu və orada Azərbaycan bir miqdar eləyə bildi ki, o ləkəni ətəyindən silsin və başucu yaşasın. Burada təbiiyyətən təqdirə layiqdir, əlbəttə özü də qazanır. Burada boşuna deyildir. İndi son zamanlarda bu Zəngəzur koridoriya dəhlizindən söz getdiyində təbiiyyətən Türkiyə rahatçasını eləyə biləcək ki, Orta Asiyaya və Çinə qədər də yol tapa bilsin düşük hazinə xərclərlə. O da qazansın, Azərbaycan da qazansın, İran da qatıla bilsə, əgər iş birlikə bu da qazana bilər. Amma nə istəyir özü qazana, bu cənab İran, nə istəyir ki, ayrılarını qazandıra burada. Məsələ buradadır. Nəysə bunlar, ümidlər, bu giriş uzun oldu. Bizim o birisi əməkdaşımız da gözləyirdilər ki, qatılsınlar, söhbət biləsinlər. Ekranı dəvət edirəm, Sayın Murtaza bəy. Söhbətlərindən buyursunlar. Sonra ki, nə bu söhbət davam edəcək? Qutarmayacaq bu dərdli sözlər. Buyurun, Sayın Murtaza bəy. Salamlar Mehdi bəy sizə və Cünos TV-nin əziz dəyərli izləyənlərinə. Bəli, dediyiniz sözlər əsasında və mən də elə təkmilliyim ki, son bir müsahibəsi olmuşdu bayi Əbülfəz Zöhrəvərdinin Yazıko səfəsi ilə ki, Azərbaycana özəl bir səfədir. Azərbaycan xəbərlərini, iqtisadi özəllikli xəbərlərini yayır, məşğuldur fəaliyyətə və bu müsahibəsində Ay Zöhrəvən üzr istəyib, deyib ki, mən üzr istəyirəm ki, türklərə bədzad dedim, mənzurum Türkiyə deyil, ki, türklər deyildi və Türkiyə idi. Xəbərnigar ki, bundan soruşur, sizin bu türklərə bədzad deməyiniz bütün türkləri tutur.
buna nəzəriniz nədir? Deyir ki, yox, mənim mənzurum bütün türklər deyil, Türkiyədir. Bu, məsələn, sanki günahını yuyur anlamına gəlir öz zihnində bu ağanın. O halda ki, bir qonşusuna həm din, həm məzhəb deyək ki, və bir qonşu ki, İranın həmişə çətin günlərində dalında durubdu, təhrim zamanları dalında durubdu və yaxın ilgiləri vardı, bir iqtisadi həmişə əməkdaşlıqları olubdu məntəqədə, rəqabətləri də olsa, strateji həmkarlıqları da olubdu. Ancaq beləncə fikirlər, beləncə şəxsiyyətlər qoysalar, bu əməkdaşlıqlar başa gedər ki, mütəəssifanə qoymurlar və bu fikirlər pan-İranisti, pan-Farsisti fikirlərdir ki, Türkiyənin də məhafilində çox olumsuz bir etki buraxır. Zatən bu şəxsin ilk danışığı o Saudi faili ki, düşmüşdü mediaya. Oradan bir çox rahatsızlıq oldu, həm Quzey Azərbaycanda, həm Türkiyədə medialarında yayınlandı. Ancaq bu ikinci müsahibədə ki, çalışıbdı yumağa, mütməyinlə bu da yayınlanacaqdı, feylən bir xəbər yoxdur, çünki taza olub bu müsahibə. Yayınlanacaq da və bilinəcək ki, bu şəxslər günahını yumaq üçün bütün türklərə demədim, sözünün altından qaçmaq üçün yıxırlar Türkiyənin başına və deyirlər, mən Türkiyəni dedim. Yəni, Türkiyə həməşə şərridir, Türkiyə həməşə layiqi bu bədzatlıqdır. Ancaq siz yanlış anlamayın, biz Azərbaycan türklərini demədik. Nə var, nə var, Azərbaycan türkünü demiş olsa İranda bir sorun yaşar deyə bunu örtbas eləmək üçün yəni çox bədihi bir məsələdir bizim bunu eşitməyimiz sanki. Türkiyəyə bədzat demək çox normal bir adlı məsələ gəlir o zihniyyətlərin kafasından və idamə verir ki, bu ayı Erdoğanın təklifi bəlli deyil. Həm pan-türklük eləyir, Azərbaycanı da iş üstə qoyubdur, bəlli deyil nə iş görür, həm Avropa Birliyinə qoşulmaq istəyir, Amerikanı, NATO-nu işə qoyubdur. Və həm də Əxvan-ı Müslimin rəhbəriyəm deyə iddia edir, müsəlmanları da yəni, işə qoyubdur dolayısıyla. Və bu üç dana bunun nəzərindən, danışığından mütəzaddır bir fikirlər bunu göstərir ki, bu ay Erdoğanın heç təklifi bəlli deyil özü ilə nə fikirdə, nə xətti məşqdə hərəkət eləmək istəyir. Ancaq mən burada bu şəxsə elə bu cavabı verirəm ki, qarşılıqlı olaraq bunları İranın siyasətinə bəst verdim öz zihnimdə. Deyirəm, İranın əcəba pan-İranisti siyasəti yoxmudur sizin dediyiniz pan-Türki siyasət qarşılığında? Ki, biz onu pan-Türki də görmürük, məntəqədə həmkarlıqdır, Azərbaycanın doğal olaraq torpaqlarını tekrar qazanmasına yardım eləyibdir bir qonşu ölkə, həm din, həm dil ölkə olaraq və o görəvir ki, İranın da öhdəsi nə idi? Çünki İranın da yarısı elə azərbaycanlıdır. O görəvi Türkiyə üstləndi, öhdəsinə aldı, təh başına. Yəni, burada İranın görəvi deyə, Türkiyənin görəvi deyildi demirik. Hədəf burada iki müsəlman ölkə, yanı başındakı bir müsəlman ölkə ki, xristiyan, məsihi bir məmləkət ilə torpaq savaşı vardı. Bunların dini, şəriəti hökm eləyir ki, müsəlman məmləkətin yanında dursunlar və insaniyyət də hökm eləyir. Yasalar, beynülmiləli uluslararası yasalar da hökm eləyir ki, Azərbaycanın haqqı olan öz torpaqlarına sahab çıxsın, tekrar alsın. Burada yani təhcədə bu dinsel biz baxışla baxmırıq, məzhəbsel bir baxış istəmirik ortaya qoyaq. Azərbaycanın zaten torpağı olduğunu Sazman-ı Milal da, Qətnaməsində deyir
Ve burada Azerbaycan'ın hakkını heç kəs danamır. Məsihi ölkələr də danamır. Burada İran iki özü ikili oynayır belə. İran da görürsüz ki, rəhbərinin cümləsiyle üzdə bunu dammır. Ancaq əməldə Türkiyə ilə birlikdə atacaqları addımları atmayıb, arxadan işlər çevirib Ermənistanın nəfinə, Azərbaycanın əleyhinə bu qədər düşmənçilik sərgiləyirlər, bu şəxslər, bu fikirlər heç vaxt qoymurlar ki, məntəqə sülh üzü görsün. Ancaq qeyd edirəm mən burada bu qiyaslamaya ki, görək İran iki özü burada pan-İranisti, pan-Farsisti siyasətlər sərgiləyir Əfqanistanda, Tacikistanda və Hilal-i Şii bir də siyasəti vardı. İslam dünyasında da eyni halda siyasəti vardı. Necə ki Türkiyəyə deyirlər Əxəvani Müslümin rəhbərliğinin iddiası vardı pan-türkizmin yanında. İran da pan-İranistliğin, pan-farsistliğin yanında necə İslamçılıq eləyə bilir? Necə bu paradoksu, bir nasionalistliği, ifrat nasionalistliği bir dini cereyanın liderliği, rəhbərliği və bilirsiniz İran rəhbəri deyir ki, mən vəliyəm və bütün müslüm. Yəni, nə cür burada İslam dünyasının rəhbərliğini iddia eləyə bilirsən, bu qədər panfarsisti, apaçıq aydın siyasətlərlə yanaşı. Üçüncü işi nədir İranın? Üçüncü də gedir sol, deyək ki, əski sol dövlətləri, Rusiya və Çin müttəfiqi olubdu, Şanqay Birliyində yer alır və Amerika NATO blokuna qarşı ola bilər Türkiyə Batı blokunda yer alsın. Ancaq İran özü də onun qarşısındakı blokdadır. Burada demək istədiyim, bu şəxsin Türkiyəyə və oranın rəis cümhuruna bu bila təklif deyə deyir ki, təklifi bəlli dəyil özü ilə atdığı bu söz İranın öz əyağını da tutur, gözəlcəsinə birə-bir həm də həm pan-İranisti, pan-Farsisti siyasəti var, həm İslamlıq edilməkdə də NATO və Amerika blokuna qarşı sol bloku ilə işbirliğindədir. Bu önəmli bilgiləri paylaşacağıq, ancaq mən istərdim, vaxtımızdan da az qalır. Bu şəxsin keçirəm bu sözlərinə ki, deyir ki, biz şahidik ki, Türkiyədə bomb yağdırırlar öz nüfuslarının %25-i olan cəmiyyətləri ki, ola kürdülər onların başına. Və bu sözünü mən ilk oxuyanda biraz şaşırdım, dedim ki, görəsən nə rəbti var, nə əlaqəsi var, gətirir məsələni bağlayır kürd məsələsinə. Burada Azərbaycandan danışırdı, Türkiyənin, Azərbaycanın ilişkilərindən rahatsızdı, Ermənistanın nəfinə danışır. Ancaq kürdü hardan gətirir cərəyana, bu məsələyə qatır. Danışığının idaməsində deyir ki, biz bir... Yəni, neçə qovumdan təşkil tapan kəsirul millə bir məmləkətiq, bizim belə olmamızda, hətta burada da görsənir kəsirul millə olmamız, siz bir türk olaraq, mən bir kürd olaraq, ola bilər ki, mənim bir erməni yoldaşım olsun, yaxınım olsun. Bunları misal vuraraq istəyir deyək ki, bizdə kəsirul milləlik vardı, və o cür bir məsələlərə biz qarşıyıq, bir millət, bir etnik kamilən hakim olsun, o biriləri sərkub eləsin. Ancaq Türkiyədə %25 nüfusu olan kürdlər bomb yağdırılır üstlərinə və sərkub olurlar. Mən elə burada bu şəxsin etnik mənsubiyyətindən bu məsələni çözdüm ki, burada bu nasionalisti, pan-İranisti fikirləri daşıyan şəxs zaten kürd olduğunu da
o bağlılığını da, o təəssübünü de saxlaya bilmir. Ve Türkiye'nin Kürt meselesini diye deyir ki, yani Türkiye'de bir Kürt meselesi vardı. Beləncə ortaya koyur, ancak biz görürük ki, Türkiye'de Kürt etnikinin sahip olduğu hakların heç ondan biri, belki yarısı belə İran'da yoxdur, sahib deyirlər İran'daki Kürdlər və bir televizyonları yoxdur, rəsmi bir televizyonları, ustanı televizyon versələr də Farsça kəlmələrinin, ləhcələrindən allatma bir dildə bəlli deyil. Bu Kürdlərə xidmət midir, yoxsa Kürd dilinə zərər vurmaq amacı ilə mi açılıbdır bu kanallar, ustanı kanallar? Burada bunu demək istəyirəm ki, bu şəxslər etnik mənsubiyyətləri fars olsa, sırf panfarsisti siyaset daşıyırlar. Beyinləri fəqət İranı, İrançılığı görür. Ancaq Kürd etnikinə mənsub olanda pan-İranistlığı, panfarsistliği müdafiə eləyirlər. Ancaq bu, deyərlər, bu bir nevi bir şəxsiyyətlərinin o dibində, həmişə o zehniyyətlərinin dibində bir pan-Kürdlük və Kürdistan sevdası da vardır. Zaten pan-İranisti fikirlərini Kürdistanın təşkil tapmağına bir yardımcı, ya, necə deyək, olumlu bir siyaset görürlər. Və fikir eləyirlər, bu siyasetler ki, İranda gedir qabağa Türklərin əleyhinə, Böyük Kürdistanın yaranmasında, bağımsız bir memleket olmasında bizim nəfimizə olacaqdır. O yüzdəndir ki, yaşa əllərindən gəldiyi qədər Quzey Azərbaycanın Türkiyənin əleyhinə düşmənçilik və panfarsizmə yaltaqlıq, yalaxalıq eləyirlər. Sal davranda deyir ki, mənim də bir erməni dostum ola bilər. Ola bilər, bir türkün də ola bilər, Qaşqay türkü dostu olsun. Sizin erməni dostunuz ola bilir. Misal vurduğunuz zaten İranda başqa etnik yox mudur? Misalı belə şəxsiyyətinin düşməncəsinə baxışını görsədir. Burada vaxt tamamdır. İkinci bölümdə qulluğunuzda olacağıq. Hələlik.